Qasırğalar sözün əsl mənasında Amerikanın baş bəlasına çevrilib. Helenin ardınca Milton qasırğası səbəbilə 6 milyona yaxın insanın təxliyə əmri verilib. Elə Biden də xarici səfərlərini bu səbəbdən təxirə salmalı olub. Amerika Birləşmiş Ştatlarının Florida ştatının qərb sahilləri üçün təhlükəli olan Milton qasırğası güclənərək 5-ci kateqoriyalı qasırğaya çevrilib. Ötən gün Meksikanın Yucatan yarımadasının cəngini alan qasırğa elektrik ötürücü xətləri, işıq dirəklərini və ağacları aşırıb. Meteoroloqlar Milton'ın tarixin ən dağıdıcı qasırğası ola biləcəyindən ehtiyat edirlər. Yerli hakimiyyət qasırğa səbəbindən ştatın 5 milyon 500 mindən çox sakininin təxliyə olunmasını tövsiyə edib. Bu təxliyə Florida tarixinə ən böyük evakuasiyalardan biri kimi düşüb. Ştat rəhbərliyi vətəndaşlardan ən yaxın sığınacaqlara getmələrini və uzaq ərazilərə yollanmamalarını istəyib. Təxliyə 3 milyondan çox insanın yaşadığı Tampa şəhərinin sıx məskunlaşdığı ərazini də əhatə edib. Bu bölgənin qasırğanın təsir edəcəyi ilk ərazilərdən olacağı ehtimal edilir. Gedə bilirsənsə git, sadəcə git, sığınacaq tapın, Tampadan çıxmağa çalışın. Bizə təxliyə əmri verildi. Sizə əmr verildikdə getməsəniz ölə bilərsiniz. Əvvəllər yaşanan qasırğalar zamanı burada öz evlərində qalan insanlar olub. Onlar suda boğulub ölüblər. İnan buna dəyməz. Evi yenidən qura bilərsən, əşyaları dəyişdirə bilərsən, amma öləni geri qaytarmaq mümkün deyil. Ona görə də şəhəri tərk etmək mütləqdir. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden isə Milton qasırğasına görə bu həftə Almanya və Angolaya planlaşdırılan səfərlərini təxirə salıb. Bu regionda son 100 ilin ən dağıdıcı qasırğası ola bilər. Dua edək ki, fəlakət baş verməsin. Hələlik isə mənzərə heç də ürək açan görünmür. Əgər sizə təxliyə əmri verilibsə, evlərinizi elə indi tərk etməlisiniz. Bu vaxta qədər artıq evakuasiya olunmalıydınız. Bu ölüm qalım məsələsidir, hiperbola deyil. Qeyd edək ki, 230 nəfərin ölümünə səbəb olan Helen qasırğasından 2 həftədən az vaxt keçib. Hazırda zərər çəkən ərazilərdən dağıntıların təmizlənməsi işləri davam etdirilir.